Liqa 24-cü turu günün son qarşılaşması və günün varalı qarşılaşmalarından biri 8-ci mikrorayon komandası ilə İDSP komandası gəlir. Hər iki komanda sartiyyəti ilə tanış olsaq, 8-ci mikrorayon komandasında qapıda Aslan, onun üstədə komandanın kapitanı Mirzavad, daha sonra Ayxan, Mirqasım, Zahir, Pərfin. Ayxan digər tərəfdə İDSP komandası qapıda Cavid, onun üstədə Şirvan, Emil, Layib, Məhmətli Elvin komandasının qol silahı və daha sonra Ramiz. Hələ ki, bu ayətlə davam edir. Komandalar dəyişir olduqca bəhs edəcəm. Ramiz, geri ötürmən Naib. Məhmət Elvin ötürməsi qeyri deyik alındı Ayxan. Vətli zərbə çərçivə düşmək mümkün olmadı. Cavid. Emil. Pərvin. Məzahir. Ayxan. Uzatısı top Məhməd Elvin əlinə tuş gəlmişdi. DSP komandasına qol silahı bu gün görək. Topu qapıdan keçirməyə bacaracaqmı? Onun belə forma ilə çıxış edir Məhməd Elvin. Pərvin. Geri yetir Məhməd Zahir. Kapital oynadı Mircavad. Pərvin. Ekrar Mircavad. Sapasılaşma. Zahir topu. Saxlaya bilmədi Ayxan. Geriyə qayıtdı, topa çatdı. Topu meydanda saxlama bacardı. Mirqasım. Mircavadın ön istiqamətində. Məhz keçən tor. Kapitan gözəl qolla yadda qalmışdı. Məzahir və qol gəlir. Naibin müdaxilə sonrası top qapçının ayaqlar arasından qapıya daxil oldu. Hesab 1-0 olur. 8-ci mikrorayon komandası 1. İDSP komandası 0. Meydanda hesab açıldı. Avtoqol qeyd alındı. Emil görə götürmə Cavid. Uzun ötürmə. Digər qapçıda qaldı top Aslan. Məhmət Elvi. Sərbəsi Mircavad. Küsəsi ilə sərbənin qarşısını kəsi. Məzahirdə meydanı tərk etdi Emil. Şirvan Emil. Bərmin topu rəqibinə vuraraq meydandan çıxardı. İrqasım. Emil mani olur dana. İrqasım təkrar topu qazandı. Yücərcini atı Ayxan. Pərvin. Vətli zərbə. Asvəqa top qapın yanına meydana tərk etdi. Qapıdan zərbə olacaq. Cavid. Ayxan. Mircavad. Uzun ötürmə. Əzari yüksəlmişdi.
Akrobatik zərbə indirəcək uğursuz alanda. Emil Cavit. Şirvan. Şey yüksəkdən bir ötürü bağlamışdı Mirzavad Ayxa. Uzaqlaya bilmədi meydanda. Naib. Şirva. Mehmet Elvi. İlqasım alamadı. Emil Şirva. Şirələdi. Ərvin, Mirqasım. Ayxan. Kapı tərindən tuş gəldi zərbə. Ramiz. Ərvin. Naib. Ayaq saxladı. Şirva. Hamı çevirə bilmədi. Naib. Mehmet Elvin. Şirva. Şirvanın zərbəsi geridə qalanda. Delvi. Ramiz. Bəti zərbə uğursuz alanda. Ramiz. Rəqimin arasından çıxmaq istəyir. Mirzavadda qaldı top kapitan. Mirqasa. Emildən pressik var. Keçir bir rəqibini. Top et keçir Emil. Mehmet Elvin zərbəsində. Kapitan Mirzavad keçid vermədi. Cavit. Uzun ötürmə Ramizə doğru. Nəzari qarşıladı. Ayxan çevirə bilmədi. Emil. Şirva. Ferwin.
القصاب من زاير مسك يتمدي راميس نايم شيرفا متل فين اخوان توبوندان الدا Sen ayıba ayak koydu. Ervin. Durma geride yakaladı Mehmet Ervin. Kısa top Ervin elle tuş gelmişti. Zerbe serbest olacak. Elvinin zərbəsi canlı səhədi keçmədi. Baş düzgün qurulmuşdu. Naib Məhməd Elvi Zərbə gələcəkmi? Ramiz Asla Şirvə Naib Çevirmək istəyə alamadı Şirin bir hərəkətlənib Komanda Ayxan və qol Ayxan Bu şans əldən vermədi Hərəkət yüksəldi Həsəb artıq 2-0 olub İkinci Mikrorayın komandası 2-0 hesabı ilə öndədir. İdris Bey komandası qarşısında son qol Ayxandan gəlmişdi. Ramiz Naib Aslan keçik vermədi Oyuncu dəşiliyə baş tutub İndir spek komandasında Oyuncu birdən dəşiliyə Bir tərəfdə Məhməd Elvin yerinə kapitan Vəliyev Elvin Digər tərəfdə isə Şirvanın yerinə Şəriyar meydanda da Görev dəyişiklik komandasına nə kimi dəstək olacaq. Digər tərəfdə isə 8-ci mikrorayon komandasına dəyişiklik var. Məhz Rasim oyuna daxil olub. Məzari yerinə və qol da məhz ondan gəldi. Rasim fərqləndi. Hesab 3-0 olur. Fərq 3-ə yüksəlir. 8-ci mikrorayon komandası 3. İDSB komandası 0. Dəyişiklik 8-ci mikrorayon komandasından qol gətirdi. Daha bir dəyişiklik başlıb 8-ci mikrorayon komandasında. Ayxanın yerinə Rəsul meydanda da. Rəsulun ötürməsi geri dəqiq alanda. Cavid. Vəliyev elmi Məhmətli Elvin. Naib. Aslan, bir qalsa Zərbə Cavid yerindədir Əsul qarşıladı Şəriyar Vəliyev Elvin
نايب الشاب سربس كيتمدي بيرفين كيري ترمى من زاير طيب سادو سارتر توب ميدانا ترك etmişti نايب شريار قوتلي زربه زاير مداخلة نايب دان إرجاوات أكروباتيك شكلة توب قابيه göndermek İsteyi Top məhz Qapıya da istiqamətləmişdi Sonra da Zavid uzaqlaşdırır da Künçə zərbə qazandırır da Komandasına نايم شروع نايب بلي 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 مساري تواباشتر ده مير جواد كتر رقبيني نايب uzaqlaşır da araya girdi بلي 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 اصلاً Sen zərbəni işarə edir hakim. Nayib. Bətli zərbə. Vəliyev Elvin. Tərəf zərbə alamadı. Hakim birinci səni bitirdi. Bir neçə dəqiqəli fasilə olsun. Oyun qaldığı yerdən davam edəcək. İkinci başlayır. Oyun qaldığı yerdən davam edir. Elvin zərbəsi Aslan. Birinci sürədə maralı qarşılaşmanın iki səsini şahidi olduq. 8-ci mikrorayon komandasının 3-0 hesablı üstünlüyü var Leaders B komandası qarşısında. Sədə qatırladığım bir hafta qol qeyd alınmışdı Ayxan Təklənmişdi Fərqama ilə də böyük deyil Şəriyar fərqləndi Məhz fərqi də bir qədər azaltdı İkinci sədə ilk qol İdirspey komandasından qalib İdirspey komandasından gəldi qol Thank you.
hesabı 3-1 oldu. Bir qədər azaldı. Azaldı da doğrusu. 8-ci mikrorayon komandası 3. Lider Spek komandası 1. Şəriyardan gəlmişdi. Ayxa. Qasa, top elə də ondadır, ondan almaq mümkün olmadı topu. Bir qədər çalışsa da. Bir də SB komandası. Ama bilmədi topu Ayxan. Daxilə Şəriyardan səhv etmirəmsə. Bəs topu var. Rəqimini vuraraq meydandan çıxarıb. Bir cavad. Zahir Ramizaya qoydu Məhməd Elvin. Naib Ramiz. Bilmədi rəqibini. Burada isə Ramizə qarşı qayda pozuntusu var idi Rasim. Çox oynamışdı. Cərmə zərbəsi olacaq. Təhlükəli bir nöqtədə. Cərmə zərbəsi olacaq. Aslan 2 nəfərdən ibarət canlı saddini qorab. Şəriyar. Və qol! Şəriyarın zərbəsində top geri qayıtdı qapıdan və Naib fərqləndi, səhv etmirəmsə fərq 1-ə indi. Hesab 3-2 oldu. Səkinci mikrorayon komandası 3, Lider Spek komandası 2. Hakim qayda pozuntusu qeydə aldı. Şəriyar uzun ötürmə. Ayxan yaxşı paslaşma. Ayxan topu meydanda saxlaya bilmədi. Ramiz. Naib. Naib zərbəsi Aslan yerindədir. Şəriyar. Qasa, Ramiz, Məhməd Elvin. Zahir uzaqlaşırdı. Xəttən Lider Spek komandası da bərəkətli qazandıracaq. Fərq minimumda da artıq və bu Lider Spek komandasına davad əvəsləndirib. Sonra ötürmə. Aslan İnamlı oynadı qapısında. Yüksəldi və uzaqlaşdırmağı bacardı. Pervin. Ayıb ayaq qoydu. Zahir ötürməsi qüvvətli alanda. Çatmadı Şəriyar. Çatmadı Şəriyar.
صغير في السعي أصبح كتب قبل السعي ميدان أتركي تتصابي وزون اترمى مهمت الفير كالشناء تبقى في تسيرو ميسي وغرسو زالاندا قبضان زربة ميرزا وات زاير ايخان باصا شيرفان araya girmişti. Desə hakim topsuz müdaxilə. Yavaş, yavaş, yavaş. Kim topu da qeyd aldı Naibə qarşı. Üçün sərb olacaq. Ayxan. Zahir. Durması digər cavab, Pərvin. Zahir. Durması geri dəqiq alanda Məhməd Elvin çevirə bilmədi. Yenidən Məhzahir. Ayxan, Məhzahir. Mirqasım yaxşı paslaşma. Ayxana zərbə üçün də Cavid təkrar zərbə qeyri dəqiq alanda. Şans əldən verir 8-ci mikrorayon komandası. Topu tez oyuna daxil etdi. DDSB komandası. Aşıqda top itkiləri. Pərvin son müdaxilə Şəhriyardan. Rəssal Ayxan Səhətli qorxatın üstə meydana tərk edir Rəssal Şəriyar araya girdi Şəriyar Şəriyarın zərbəsi aslan Zərbəsi tam istədi kim alınmamışdı zərnimcə Top düz qapçın üstünə Sıqamətlənmişdi Axan ötürməsi Mirqasa Rəssal Axan İncavad Rəssal Ayıb top ondan aldı, taban ötürməsi Şəriyar yerdə qaldı Ayıdan qayda bozulmuşu qeydə aldı Rəso Qaydanı bozulmuşda Məhməd Elvin İstəyir Şirvan topu tez oyuna daxil etmək istəyir Oğlu Oğrusu İki Saxladı Məhz mənim fitimdən sonra topun oyuna daxil İtilməlidir deyə qeyd etdi İrzavad kapitan Pərvin Cavid uzaqlaşdırdı Şəriyar Ramiz Çevirə bilmədi Ayxan Pərvin Məhməd Elvin Ramiz Şəriyar qüvvətli zərbə uğursuz alanda Rəso Rəssal
Dervin ötürməsi Ayxan. Zərbə qapıya Cavi. Ayıb uzaqlaşdırdı. Məhməd Elvi və Solona zərbə şansı vermədi. Bir dəqiqəli taymat, taymatı götürən tərəf. Taymatı götürən tərəf, lider spekamanası olur. Taymat bitir, oyun qaldığı yerdən davam edir. 8-ci mikrorayon komandası minimal hesablı üstünlük davam edir. İDSB komandası qarşısında. Buradan zərbə asla. İrcavad. Tramasə geri dəqiq qalanda. Şirvan Şəriyar. Məhməd Elfin, taban ötürməsi Şirvan. Top etkisi Pərvin. Top naibdə meydana tərk etdi. Mircavad. Uzun ötürmə Mirqasım, sinəsi ilə saxladı. Ramiz təqib edir ona Pərvin. Ayxan. Bayxan özünə meydana tərk etdi. Başla zərbə Ramizə. Şəriyan ötürməsində yaxşı yüksəlmişdi. Rəqibləri də ona. Özünə qaçarmışdı. Matto çöldən yan torları sirkələdi. Çəlsəyə düşmə mümkün olmadı. Zahir. Başda Məhməd Elvi var. Məhməd Elvi ilə. Ayxa. Qasab. Pərvin. Zərbəsi keçmədi. İrcavad. Zahir. İrcavad arapası Şirvan uzaqlaşdırdı. Bayxa. Şükürsü rəqibinə ama top daha surətlidir. Top ayağını çox açmışdı. Cavid uzun oturmə. Məhməd Elvin. Uzun ötürmə. Ramiz. Ötürməsi qısa qaldı. Pərvin. Ramiz araya girdi. Cavid. Topu rəqibindən aldı. İrcavad. Ayxa. Tırması yanlış alanda. Şəriyar. İrcavad tırması Pərvin. Şəriyar. Ayaq qoydu. Yaxətən Pərvin topu ilə daxil edəcək. Pərvin. Şötürmə Mircavad. Zərbəsində. Ramiz sürüşərək zərbəni qarşısını kəssi.
تنساش أربعة. نايم نايم بس كيت مدي فربي شريرة راي قردي متربين شربان فربي فربنا قرشا شو بطلق صافي ديك نفر ني مباراه صان الله سيد ني قرار تربيت صان الله سيد كيتمدي ساربع يرجوات اصلا شريار Xana türməsini verməyə bacardı. İrqasam, deyir gərcinə, Pərvin. Türməsi yaxşı alanda Məzahir. Sərbət Cavid. Şamiz araya girdi. Ramiz Məhməd Elvi. إيميل شريار بتر مسير رامي Zəfər abərdi. Məhəmməd Elvin tamamladı epizoda. Oyun başlarkən ona komandasının qol silah elədi. Qeyd etmişdi. Hesabı 3-3 oldu. Tayxanın gözəl bir zərbəsi. Cavid. Qeyd etməyi bacardı. Hesab artıq 3-3 olub. Lidersbek komandası 3. 8-ci Mikrorayı komandası 3. Bərabərlik olub. Məhəmməd Elvindən gəldi. Ramiz. Naib. Təkrar Ramiz düşüncəsi alınmadı. Pərvin. İrcavad. Sakin qayda pozuntusu qeydə aldı. Şəriyər qaydanı pozmuşdu. Sərmə sərbəs olacaq. Fərbin ötürmə Mir Cavad. Zərbə keçmədi. Bu da top. Aybilərlə tuş gəlmişdi, bu artıq 5-ci faalda. Olacaq bir faal, qapıyo metrə birbaşa zərbə deməkdir. Diqqət olmalıdır komanda. Ayxan Ramiz. Çansətdə keçmişdi zərbə. Biz
Sonrası, sonrası, sonrası. Top 8'i mikro komandasının oyuncuları değmişti. Şəriyar. Xami Zahir. Zavid. Uzaqlaşdı orada. Naib. Şəhətlə tuş gəldi. Top. Pervi. Keçir rəqibini. Ötürməsi Ayxa və qor. Ayxa. Sərbəsi 9-a və 8-ci mikro rayon komandası yenidən öndədir. Hesab 4-3 oldu. 8-ci mikro rayon komandası 4. Lider Spek komandası 3. Bərkinin zərbəsi direyə tuş gəldi. Rasim. Cavad. Ayxa. Gəldi zərbə Cavid. Ramiz. Emil. İlker Cinat üçüncəsi uğursuz alanda. Hakim qarşılaşmanı bitirdi. Son dəqiqə qolu ilə 8-ci mikro rayon komandası bu qarşılaşmada qalib tərəf kimi ayrılır. 8-ci mikro rayon komandası 4, Dirspey komandası 3.